بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه ومن والاه. Allah təala müvəffəqiyyəti ilə İmam Nəvavinin 40 hədis kitabının şərhini oxumağa davam edirik. Şərh edən möhtərəm şeyx, alim Muhammed İbn Salih Əl-Üthəymin rahimehullahdır. Deməli 41-ci səhifə 3-cü abzasdan davam edirik. Və təhuccəl beytə ey təqsidəhu li ədəil mənasik fi vaqtin məxsusin təabbudən lillahi ta'ala. Allaha ibadət etmək məqsədi ilə müəyyən vaxtda həc əməllərini yetirmək məqsədi ilə evi ziyarət etmək, ora getmək. Və həl yədxulu fi zəlikə əl-umratu əvlə? Fihi xilafun beynəl üləmə. Ümrə də buraya daxildir, yoxsa yox. Bu məsələdə alimlər arasında fikir ayrılığı var. Fəminhum mən qalə innəl umratə daxilətun li qavlin nəbiyyi sallallahu aleyhi və səlləm əl-umratu həccun asqar. Alimlərdən bəziləri belə dedi ki, ümrə də buraya daxildir. Çünki Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurub ki, ümrə kiçik həcdir. لِأَنَّهُ وَرَدَتْ رِوَايَاتٌ فِي نَفْسِ الْحَدِيثِ فِيهَا ذِكْرُ الْعُمْرَةِ Və həmçinin bu Cəbrail hədisinin bəzi rəvayətlərində orada ümrə də qeyd olunub. وَالصَّحِيحُ أَنَّ الْعُمْرَةَ دُونَ الْحَجِّ Amma səhih olan, doğru olan odur ki, ümrə həc kimi deyil. اَيْ لَيْسَتْ مِنْ اَرْكَانِ الْإِسْلَامِ Yəni, İslamın ərkanlarından deyil. Ləkinnəhə vacibə, buna baxmayaraq, o da vacib əməldir. Yəəthəmul insanu bitarkihə izə təmmət şurutul vücubi. Yəni, vaciblik şərtləri tamamlandıqdan sonra insan əgər onu tərk edərsə, buna görə günah daşıyar. İn istatətə ileyhi səbilə. İmkanın olduğu təqdirdə məxudun min qovlihi tealə burada məxudunda vavun üstündə həmzə yox, əlifin üstündə həmzə olmalıdır, bu çap səhvidir. Məxudun min qovlihi ta'ala, yəni imkanın olduğu təqdirdə sözü bu ayədən, Allah-u Teala'nın bu sözündən götürülmüşdür. Və lillahi aləl-nəsi hiccul beyti mən istata'a ileyhi səbilə. Allah-u Teala Al-İmran surəsi 97-ci ayda buyurur ki, müqəddəs evi ziyarət etmək insanların yoluna gücü çatan hər kəsin Allah qarşısında borcudur. Qad yəqulu qailun hədə şartu fi cəmi'i əl-ibədəti li qavlillahi ta'alə fəttəqullaha məssətadun. Yəni, belə bir etiraz edə bilərlər ki, imkan şərti, gücü yetmək şərti bütün ibadətlərə aiddir. Bu nəyə görə? Çünki Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, Fəttəqullaha məssətatun. Bacardığınız qədər Allahdan qorxun. Təqabun surəsi 16-cı ayda. Fəlimədə xussal həccu. Əgər belədirsə, nə üçün həcdə bu xüsusi qeyd olunur? Nəqulu xussal həccu liənnəl qalibə fihi əl-məşəqqətu və təəbu və ədəmul qudrati fəlidəlikə nussa aleyhi və illə fəcəmi'ul ibadəti la buddə fihə minəl istitaəti. Belə cavab veririk ki, belə deyirik ki, Həccin xüsusiləşdirilməsinin səbəbi budur ki, əksər hallarda həcdə çətinlik, yorğunluq və gücsüzlük olur. Fəlidəlikə nussa aleyh. Buna görə də həcdə məsələsində xüsusi qeyd olunub. Və illə yoxsa ki, fəcəmi'ul ibadəti bütün ibadətlərdə ləbuddə fihə minəl istitaat. Bütün ibadətlərdə gücün yetməsi labüddür. Qalə sadaqda. O, doğru dedin, dedi. Ey, əxbarta bil haqqi. Yəni, həqiqəti söylədin, həqiqətdən xəbər verdin. Yəni, verdiyin xəbər haqqdır. Vəl-qailu huva Cibril aleyhissəlam. Yəni, bu sözləri deyən də Cəbrail aleyhissəlamdır. Qali Umar, Umar radiyallahu anhu belə dedi. Fəəcibnə ləhu yəsəluhu və yusaddiquhu. Yəni, onun sual verib sonradan təsdiq etməsi bizdə təəccüb doğurdu. Və vəchul acəb və təəccübün səbəbi, təəccübü doğuran məsələ nə idi? Ənnəs-səilə adətən yəkunu cəhilən. Adətən sual verən cahil olur, yəni elmsizlikdən sual verir. Vəl-musaddiqu yəkunu alimən. Amma təsdiqləyən isə elmli olduğu üçün təsdiqləyir. Fəkeyfə yəştəmi'u hədə və hədə. Bəs belə olan halda necə olur ki, bu hər iki vəsf, bu ikisi
bir yerdə cəm edilib. Və misaluhu, buna bir başqa bir misal. Ləu qalə qailun, əgər bir şəxs deyərsə ki, fulanun qadiməl mədinə, fulan kəs Mədinəyə gəldi. Fəqalə bağduhum, və bunu eşidənlərdən bəziləri desə ki, sadaq da, doğru söylədin desə, fəmuqtada zəlikə ənəhu alimun. Və bu, həmin adamların və yaxud da ki, həmin adamın təsdiqləyən adamın yəni. Bilikli, bu xəbərdən, bu məsələdən bilikli olmasını gərəkdirir. Ona görə də, yəni, doğru söylədin dedir. Fəkeyfə yəsəlu Cibril aleyhissələm ən-nəbiyyə sallallahu aleyhi və səlləm thumma yəqulu sadaqdır. Bəs Cəbrail aleyhissalam Peyğəmbər sallallahu aleyhi və səlləmdən sual soruşub, sonradan ona sən doğru dedin deyərək təsdiqləməsi bu nə üçündür? Həzə məhəllu acib. Yəni, təəccüb doğuran məsələnin səbəbi budur. Və sətəti l-hikmətu min dəlik. Və bunun hikməti barəsində biz gələcəkdə danışacaq. Qalə fə əxbirni anil iman. Mənə iman barəsində xəbər ver, dedi. Qalə deyən, yəni burada qalə, yəni ey Cibril. Yəni bu sözü deyən Cəbrail əleyhissalam olub. Fə əxbirni ya Muhammədu. Ey Məhəmməd, mənə xəbər ver. Anil iman. İman barəsində mənə xəbər ver. وَالْاِيمَانُ فِي اللُّغَى İmanın da lügəti mənası هُوَ الْاِقْرَارُ وَالْاِعْتِرَافُ الْمُسْتَلْزِمُ لِلْقَبُولِ وَالْاِذْعَانِ وَهُوَ مُطَابِقٌ لِلْشَرْعِ İman sözünün lügəti mənası itaət, tabi olma, qəbul etmə gərəkdirən iqrar və etiraf mənasındadır. وَهُوَ مُطَابِقٌ لِلْشَرْعِ Bu lügəti mənası həmçinin şəriətə də, şəri mənasına da uyğundur. Və əmmə qovluhum, əl-imanu fil-lügəti, ət-təsdiqu fəfihi nazar. Bəzilərinin belə deməsi ki, imanın lügəti mənası təsdiqdir, bu mübahisəli məsələdir. Fəfihi nazar, yəni bu belə deyil. Li-ənəhu yuqalu, əməntu bi-kədə, və saddaqtu fulanən, və la yuqalu əməntu fulanən, bəl yuqalu saddaqahu. Çünki ərəbcə əməntu bi-kədə deyilir. Əməntu filan şeyə iman gətirdim. Əmənə sözü təsirli feil deyil, təsirsiz feildir. Və bə hərfi ilə, bir harfı cari ilə təsirli olur. Amma saddaqtu fulanən deyilir. Təsirli feil olduğu üçün filan kəsi təsdiq etdim. Və la yuqalu, amma belə deyilmir. Yəni, ərəbcədə belə deyilmir. Əməntu fulanən. Filan kəsə iman gətirdim deyidikdə, əməntu bi fulan olmalıdır. Fulanən deyilmir. Bəli yuqalu saddaqahu. Fəsaddaqa fi'lun mütəaddin. Yəni, əksinə deyilir ki, saddaqahu onu təsdiq etdi. Fəsaddaqa, saddaqa feili deyir ki, fi'lun mütəaddin. Yəni, təsirli feildir. Yəni, onun məhful bir hissi olur. Və əmənə fi'lun ləzim. Əmənə feili isə fi'lun ləzimdir, yəni ki, təsirsiz feildir. Və qəd zəkərə zəlikə Şeyxul İsləm İbn-i Teymiyyətə rəhiməhullahu bi istifadatin fi kitabihi kitabul iman. Şeyxül İslam İbn-i Teymiyyə rahiməhullah bu məsələni, bunu geniş şəkildə öz iman kitabında qeyd etmişdir. Və qovluna, əl-imanul müstəlzimu lil-qabuli vəl-idhən, ihtirazən mimmə ləu əqarrə ləkin ləm yəqbəl. Bizim deməmiz ki, itayət, tabi olma və qəbulu gərəkdirən iman, bunu biz nə üçün deyirik? İmanın bu tərifinə iqrar edib, qəbul etməyənlərin daxil olmaması üçün deyilmiş bir qaydadır. Kəbi Talibin ammin nəbiyyi sallallahu aleyhi və səlləm. Allah Rəsulunun əmisi Əbu Talib kimiləri. Buna misaldır. Heythu əqarra bin nəbiyyi. Belə ki, o, Allah Rəsulunu iqrar etmişdi, onun doğruluğunu təsdiq etmişdi. Və annəhu sadiqun, onun doğru olduğunu təsdiqləmişdi. Ləkin ləm yəqbəl mə cəə bihi. Lakin bununla yanaşı, Allah Rəsulunun gətirdiyini qəbul etmədi. Nəsəlullah əl-afiyyə. Allah təaladan afiyyət diləyirik. Və ləm yüz'in, və ləm yütəbi'. O, baş əymədi, tabi olmadı və qəbul etmədi. Fələm yənfə'hu əl-iqrar. Və bu səbəbdən də
İqrar etmək ona fayda vermədi. Fələ buddə minəl qabuli vəl izən. Ona görə də deyirik ki, tabi olma və qəbul etmək labüddür. Və lidəlikə yuxtiyu xatan kəbirən mən yəqulu innə əhləl kitəb müminunə billəh. O şəxslər ki, deyirlər ki, kitab əhli də Allaha iman gətirmişdir, onlar çox böyük səhvə yol verirlər. Və keyfə yəkunu zəlikə və hum ləm yəqbəlu şərəlləh və ləm yüz'inu ləhu. Bu necə ola bilər ki, halbuki onlar Allahın şəriətini qəbul etmədilər və ona itayət göstərib baş əymədilər, tabiçilik göstərmədilər. فَالْيَهُودُ وَالنَّصَارَ حَيْثُ بُعِثَ رَسُولُ اللَّهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ كَفَرُوا بِهِ وَلَيْسُوا بِمُسْلِمِينَ وَدِينُهُمْ دِينٌ بَاطِلٌ Yahudi və xaçpərəslər Allah Rəsulu göndəriləndə ona küfr etdilər, yəni ona iman gətirmədilər. وَلَيْسُوا بِمُسْلِمِينَ Onlar müsəlman deyirlər. وَدِينُهُمْ دِينٌ بَاطِلٌ Və onların dinləri də batil dindir. Və mən i'təqədə ənnə dinəhum sahih, musavun li dinil İslam, fəhüvə kafirun xaricun anil İslam. Və əgər kimsə onların dininin səhih olmasını, doğru olmasını və İslam dini ilə eyni olmasını, bərabər olmasını etiqad edirsə, o da İslamdan çıxmış bir kafir hesab olunur. Fəl imanu qabulun və izan. İman itaət etmək, tabi olmaq və qəbul etməkdən ibarətdir. Qalə əl imanu ən tu'minə billəhi və mələikətihi və kutubihi və rusulihi və liyumil əxiri və tu'minə bil qədəri xayrihi və şərrihi. O dedi ki, yəni o deyəndə Peyğəmbər s.ə.v. İman Allaha iman gətirmən, onun mələklərinə, kitablarına, elçilərinə, ahirət gününə və həm də qədərə, xeyrinə və şərrinə iman gətirməndir. Hədihi siddətü əşyə. Burada 6 şey qeyd edilib. Ən tu'minə billə, Allaha iman gətirmən. Əl-imənu billə yətədammənu 4 əşyə. Allaha iman 4 şeyi özündə ehtiva edir. Əl-əvvəl, birinci, Əl-imənu bi vücudihi subhanahu və tealə. Allah-u Teala'nın varlığına iman gətirmək. Fəmən ənkar Allahə tealə fəleysə bi müminin. Allah-u Teala'nı inkar edən, mömin hesab edilməz. Və mə zəlikə la yumkin ən yucədə əhədun yunkir vücud Allah tealə bi qararati nəfsihi. Və bununla yanaşı, yəni elə bir insan, elə bir şəxs yoxdur ki, o Allah Teala'nın mövcudluğunu öz nəfsində daxilən inkar etsin. Hətta Firavun əlləzi qalə li Musə mə rabbul aləmin. Musaya aləmlərin Rəbbi nədir deyən Firon belə öz nəfsində Allaha iman gətirən idi. Kənə muqirran billə. Allah Təalanı iqrar edirdi, onu qəbul edirdi, onun varlığını iqrar edirdi. Qalə ləhu Musa, Musa aleyhissalam ona belə dedi. Ləqəd əlimtə mə ənzələ həulə illə Rabbus səmavati vəl ardı basair. Musa dedi, sən artıq bilirsən ki, bunları yalnız göylərin və yerin Rəbbi açıq-aşkar möcüzə olaraq indirdi. Ləkinnəhu cəhidun. Bununla yanaşı Firon cəhid idi, yəni o inkar edirdi. Kəmə qalə tealə, necə ki bunu Allah-u Teala bizə xəbər verib, və cəhədu bihə və istəyqanəthə ənfusuhum zulmən və uluvvə. Nəml surəsi 14-cü ayə. Buna qəti inandıqları halda haqsızcasına və təşəxxüslə onları inkar etdilər. Əs-səni, ikinci, əl-imanu binfiradihi bir-rububiyyə. Allah-u Teala'nın rububiyyətdə tək olmasına iman gətirmək. Ey tu'minə bi ənnəhu vahdəhu rabbu və ənnəhu münfəridun bir rububiyyə. Onun, Allah-u Teala'nın Rəbb olaraq tək olması və rububiyyətdə onun təkliyi, təkliyinə iman gətirmək. Və rabbu, Rabb sözünün mənası da nədir? Huvəl xaliqul məlikul müdəbbir. Yaradan sahibi olan, mülksün sahibi olan və onun tədbirini tökən. Rəbb sözü bu üç mənanı özündə ehtiva edir yəni. Fəmən illəzi xaləqəs səməvati vəl ard. Göyləri və yeri yaradan kimdir? Allah Azizə və Cəllə. Və mən illəzi xaləqəl bəşər. Bəşəri yaradan kimdir? Allahu Azizə və Cəllə. İzzət və cəlal sahibi Allah. Və mən yəmliku tədbirəs səməvati vəl ard. Göylərin və yerin tədbirini sahibi kimdir? Tədbirinin sahibi kimdir? Allah Azze ve Celle'dir. Əs-səlis, üçüncü, Əl-imənu binfiradihi bil-uluhiyyə. Allah-u Teala'nın uluhiyyətdə də tək olmasına iman gətirmək.
وَأَنَّهُ وَحْدَهُ الَّذِي لَا إِلَٰهَ إِلَّا هُوَ Ondan başqa ilah yoxdur, o təkdir. لَا شَرِيكَ لَهُ Onun heç bir şəriki yoxdur. فَمَنِ اِدَّعَى أَنَّ مَعَ اللَّهِ إِلَٰهًا يُعْبَدُ فَإِنَّهُ لَمْ يُؤْمِنْ بِاللَّهِ Əgər bir şəxs iddia edərsə ki, Allahla yanaşı ibadət edilən bir ilah vardır, o, Allaha iman gətirməmişdir. فَلَا بُدَّ أَنْ تُؤْمِنَ بِنْفِرَادِهِ بِالْأُلُوهِيَّةِ Onun, yəni Allah-u Teala'nın uluhiyyətdə tək olmasına iman gətirmək labüddür. وَإِلَّا فَمَا آمَنْتَ بِهِ Əks halda sən ona Allaha iman gətirmiş olmarsan. الرَّابِع Dördüncü أَنْ تُؤْمِنَ بِالْأَسْمَاءِ وَالصِّفَاتِ عَلَى الْوَجْهِ اللَّائِقِ بِهِ مِنْ غَيْرِ تَحْرِيفٍ وَلَا تَعْطِيلٍ وَلَا تَكِيفٍ وَلَا تَمْثِيلٍ Allah-u Teala'nın adları və sifətlərinin ona layiqli bir şəkildə olmasına iman gətirmən və bunları buna təhrifə, inkara, keyfiyyət verməyə və ona oxşatmağa yol vermədən etmən. فَمَنْ حَرَّفَ آيَاتِ الصِّفَاتِ اَوْ اَحَدِيثِ الصِّفَاتِ فَاِنَّهُ لَمْ يُحَقِّقْ الْاِيمَانَ بِاللَّهِ Və əgər kimsə Allah-u Teala'nın sifətlərinə dair ayətləri və hədisləri təhrif edərsə, mənasını yozarsa, o, Allaha imanı həqiqi şəkildə həyata keçirməmişdir. قَالَ قَوْمٌ الرَّحْمَنُ عَلَى الْعَرْشِ اسْتَوَى اَيْ اِسْتَوْلَى مَا عَنَّ مَعْنَى اسْتَوَى شَرْعًا وَلُغَةً عَلَى وَارْتَفَعَ عَلَى الْعَرْشِ لَكِنَّهُ عُلُوٌ خَاسٌ Bəzi tayfalar, الرَّحْمَنُ عَلَى الْعَرْشِ اسْتَوَى ayəsindəki Rəhman ərşə ucaldı ayəsindəki istəva mənasını istəvlə, hakim oldu kimi izah edirlər. مَا عَنَّ مَعْنَى اسْتَوَى شَرْعًا وَلُغَةً عَلَى وَارْتَفَى عَلَى الْعَرْشِ Yəni, bunu belə edirlər, baxmayaraq ki, istava sözünün həm şəri, həm də lüğəti mənası bu ayədə ucalmaq, yüksəlməkdir. Ərşə ucalmaq, yüksəlmək mənası verir. لَكِنَّهُ عُلُوٌ خَاسٌ Ləkin bu ucalmaq, xüsusi bir ucalmaqdır, uludur. لَيْسَ الْعُلُوُ الْعَامُ عَلَى جَمِيعِ الْمَخْلُوقَاتِ Və bütün məxluqatların üzərində ucalmaq mənası vermir, ümumi məna vermir. فَهَذَا الَّذِي فَسَّرَهُ اِسْتَوَى بِاِسْتَوْلَى لَمْ يُحَقِّقْ الْاِيمَانَ بِاللَّهِ Və istəva kəlməsini istəvlə, hakim olmaq kimi təfsir edən, izah verən şəxs Allaha imanı həqiqi şəkildə həyata keçirməmişdir. لِأَنَّهُ نَفَى صِفَةً أَثْبَتَهَا اللَّهُ لِنَفْسِهِ Çünki o, Allah-u Teala'nın özü haqqında xəbər verdiyi vəsfi inkar etmiş oldu. وَالْوَاجِبُ اِثْبَاتُ الصِّفَاتِ Vacib olan isə bu vəsfləri, bu sifətləri ispat etməkdir, yəni onun təsdiqləməkdir. وَمَنْ قَالَ لِمَا خَلَقْتُ بِيَدَيَّ اَيْ بِقُدْرَتِي اَوْ بِقُوَّتِي وَلَيْسَ لِلَّهِ يَدٌ حَقِيقِيَّ لَمْ يُحَقِّقْ الْاِيمَانَ بِاللَّهِ Əgər kimsə Allah-u Teala'nın mənim iki əlimlə yaratdığıma nə üçün səcdə etmədin ayəsindəki iki əlimlə kəlməsini qüdrətimlə, qüvvətimlə deyərək təfsir edərsə, izah edərsə, yozarsa və deyərsə ki, Allah-u Teala'nın həqiqi əli yoxdur, belə bir şəxs Allaha imanı gerçəkləşdirməmişdir. لَوْ حَقَّقَ الْاِيمَانَ بِاللَّهِ لَقَالَ Əgər o, Allaha imanı həqiqətən də həyata keçirsəydi, gerçəkləşdirsəydi, belə deyərdi. لِلَّهِ عَزَّ وَجَلَّ يَدٌ حَقِيقِيَّ لَكِنْ لَا تُمَاثِلُ اَيْدِ الْمَخْلُوقِينَ Allah Azza ve Celle'nin həqiqi əli vardır, lakin məxluqatların əllərinə bənzəməz. كَمَا قَالَ اللَّهُ عَزَّ وَجَلَّ Necə ki, Allah Azza ve Celle buyurur, لَيْسَ كَمِثْلِهِ شَيْءٌ Onun heç bir bənzəri yoxdur. لِأَنَّنَا لَا نَتَحَدَّثُ عَنِ اللَّهِ إِلَّا عَلَى حَسَبِ مَا أَخْبَرَنَا اللَّهُ بِهِ عَنْ نَفْسِهِ Çünki bizim Allah Teala haqqında danışdığımız yalnız O'nun özü haqqında bizə xəbər verdiyimiz qədərdir. فَإِذَا كُنَّا لَا يُمْكِنُ أَنْ نَتَحَدَّثَ عَنْ شَخْصٍ لَمْ نَرَهُ وَإِنْ كَانَ عِنْدَنَا فِي الْبَلَدِ
فكيف نتحدث عن الله تعالى بلا علم؟ Əgər biz bizimlə eyni şəhərdə yaşayan bir şəxsi görmədiyimiz bir şəxs haqqında danışmağımız mümkün deyilsə, elimsiz şəkildə Allahu Teala haqqında bəs necə danışırıq? Və mən qalə İnnəllâhə lə yətəkəlləmu bi kəlamin məsmu' Və əgər bir şəxs deyərsə ki, Allahu Teala eşidilməyən bir kəlamla danışır, və ləkinnə kəlaməhu huvəl mə'nəl qaimu bi nəfsihi Və Allahu Teala'nın kəlamı dedikdə onun mənası budur ki, onun öz nəfsində olan mənadır. Allahu Teala'nın kəlamı onun öz nəfsində olan mənadır. Və mə səmiəhu Cibril və həmçinə o deyərsə ki, onu Cəbrail ə.səlam eşitməmişdir. Allah-u Teala'nın kəlamını eşitməmişdir. Onun eşitdiyi nədir? Əsvatun xaləqəhəllahu əzzə və cəllə litu'abbir əmmə fi nəfsihi. Allah-u Teala səslər yarattı ki, Allah-u Teala'nın nəfsindəkini ifadə etsin. Fəhəzə mə haqqəqəl imanə billə. Belə bir şəxs, bu sözləri deyən şəxs, Allaha imanı həqiqi şəkildə həyata keçirməmişdir. لِأَنَّ تَفْسِيرَ الْكَلَامِ بِهَذَا الْمَعْنَى يَدُلُّ عَلَى أَنَّ اللَّهَ تَعَالَى لَا يَتَكَلَّمُ حَقِيقَةً Kəlam sifətinə bu mənanı vermək, kəlam sifətini bu cürlə təfsir etmək dəlildir ki, Allah-u Teala həqiqi şəkildə danışmır. لِأَنَّكَ اِذَا قُلْتَ Çünki sən əgər desən ki, الْكَلَامُ هُوَ الْمَعْنَى الْقَائِمُ بِالنَّفْسِ Sara mə'nəl kəlami huvəl ilm. Kəlam nəfsdə olan mənalardır. Belə olarsa, kəlam sifətinin mənası elə ilm olar. Lə ənnəhul məsmu' və o eşidilən bir şey olmaz. Və alə hədə fəqis. Yəni, digər məsələləridir, buna müqayisə et. Və alə hədə fəcəmi'ul mübtədi'a fil əsmə'i və sıfət əl-müxalifinə limə aleyhi əs-sələfus salihu Ləm yuhaqqiqul imanə billəh Və bütün bunlara əsasən deyə bilərik ki, adlar və sifətlər məsələsində bidət gətirmiş bütün firqələr, bidət firqələri salih sələfləri yoluna müxalif olmuşlar. Və onlar Allah Azzə və Cəlləyə imanı həqiqi şəkildə həyata keçirməmişlər, həqiqi şəkildə iman gətirməmişlər Allah-u Teala-ya. وَالَّذِي فَاتَهُمْ مِنَ الْأُمُورِ الْأَرْبَعَةِ هُوَ الرَّابِعِ الْإِيمَانُ بِأَسْمَاءِ اللَّهِ وَصِفَاتِهِ Və onların tərk etdiyi, onların boşluq verdiyi məsələ qeyd etdiyimiz dördüncü məsələdir. Bu dörd məsələdən dördüncüsüdür. O da nədir? الْإِيمَانُ بِأَسْمَاءِ اللَّهِ وَصِفَاتِهِ Allah Azzə və Cəllənin ad və sifətlərinə, vəsflərinə iman gətirmək məsələsidir. Fələm yuhaqqiqul imanə bihi. Və bununla da Allah Azzə və Cəlləyə həqiqi şəkildə iman etmiş olmadılar. Və lə nəqulu innəhum qeyru müminin. Və biz onlar mümin deyillər demirik. Fəhum müminunə lə şək. Onlar şübhəsiz, şək şübhəsiz mümindirlər. Ləkinnəhum ləm yuhaqqiqul imanə billə. Lakin onlar Allaha imanı həqiqi şəkildə həyata keçirməmişlər. Və hum muxtiuna muxalifuna li tariqi sələf. Və onlar sələfin yoluna müxalifdirlər, xata ediblər. Və tariqatuhum dalalun bilə şək. Və onların yolları şübhəsiz ki, zəlalət yoludur. Və ləkin lə yuhkamu alə sahibihi bil dalali həttə təqumə aleyhil hüccə. Lakin bu yol sahibinin zəlalətdə olmasına hökum verməmiz üçün mütləq ona hüccət qaldırmamaq lazımdır. Fəizə qamət aleyhil hüccə, əgər hüccət qaldırırlarsa, və əsarra alə xataihi və dalalihi və bununla yanaşı o öz xətasına, zəlalətinə üzərində israr edərsə, kənə mübtədiyən fīmə xaləfə, fihil haqq, yəni haqqa müxalif olan məsələlədə bidətçi hesab olunmuş olar. Və in kənə sələfiyyən fi məsivahu. Digər məsələlərdə sələfi olsa da belə. Fələ yusafu bi ənəhu mübtədiun alə vəçil itlaq. Yəni ona ümumi şəkildə bidətçidir, bidətçi vəsfini vermək olmaz. Və lə bi ənəhu sələfiyyun alə vəçil itlaq. Və ümumi şəkildə o sələfidir deməkdə olmaz.
بل يوصف بأنه سلفي فيما وافق السلف مبتدع فيما خالفهم. Belə bir şəxs haqqında sələfiliyə müvafiq olduğu qədər sələfidir və onlara müxalif olduğu məsələlərdə də isə bidətçidir demək olar, deyilir. وَمِنْ مَسَائِلِ الْأَسْمَاءِ وَالصِّفَاتِ الَّتِي حَصَلَ فِيهَا خِلَافٌ مَعْنَى حَدِيثٍ أَنَّ اللَّهَ خَلَقَ آدَمَ عَلَى صُورَتِهِ. Ad və sifətlər məsələlərində baş vermiş xilaflardan biri də bu hədisin mənası ilə əlaqədardır. أَنَّ اللَّهَ خَلَقَ آدَمَ عَلَى صُورَتِهِ. Allah-u Teala Adəmi öz surətində yarattı. وَضَجُّوا وَارْتَفَعَتْ أَصْوَاتُهُمْ وَكَثُرَتْ مُنَاقَشَاتُهُمْ كَيْفَ خَلَقَ آدَمَ عَلَى صُورَتِهِ. Bu məsələ çox böyük səs-küyə və münaqişələrə səbəb olan məsələlərdəndir. Necə olur ki, Adəmi öz surətində yarattı? فَحَرَّفَهُ قَوْمٌ تَحْرِيفًا مَشِينًا مُسْتَقْرَحًا. Və bəzi qrup insanlar bu hədisin çox utanmalı, biabırçı formada, xoşa gəlməyən formada təhrif etməyə əl atmışdılar. Və qalu və onlar belə dedilər, Mə'nəl hədis xalaqallahu Ədəmə alə surətihi. Allah Adəmi öz surətində yarattı. Sözünün mənası, ey alə surəti Ədəm. Yəni, Adəmin surətində. Allahülmüstəan. Bu kəlmə, yəni, heyfsənəndə, təəccüblənəndə deyilən ifadədir. Allahülmüstəan hərfi tərcüməsi, Allah köməkdəndir. Həl yümkinu li afsahil bəşar və ansahil bəşar ən yuridə bil damiri damiril məxluq. Heç mümkündürmü ki, bəşəriyyətin ən fəsahətlisi və bəşəriyyətə ən çox nəsiyyət etməkdə olan birisi bu sözü ilə damirin Adəmin özünə qayıtmasını və yaxud da kər hansı bir məxluqa qayıtmasını nəzərdə tutsun. Bimə'nə xalaqa Ədəmə alə surəti, yəni ki, Adəmi öz surətində yarattı. Ey surəti Adəm, yəni Adəmin öz surətində. Lə yumkinu həzə, bu mümkün olan bir məsələ deyil. Liənnə kullə məxluqin fəqad xuliqa alə surətihi. Çünki bütün məxluqatlar öz surətlərində, öz formalarında yaradılıblar. Və xinə idin lə fadlə li Adəm alə qeyrihi. Belə olan halda Adəmin digər məxluqatlara heç bir üstünlüyü meydana çıxmır. Fəhəzə hura'un lə mə'nə ləhu. Yəni, elə olsaydı, bu söz boş söhbət, boş mənasız söhbət olardı. Ətədrunə limə qalu hədə təvvilil müstəqrahil məşin. Onların bu biabırçı, xoşa gəlməyən yozmasının səbəbini bilirsinizmi? Qalu li ənəkə ləv qultə innəhə suratur Rabb əzzə və cəllə ləməssəltə Allahə bi xalqihi. Onlar belə dedilər, əgər sən desən ki, oradakı surət Allahın surətidir, Allah Azze və Cəllənin surətidir. Belə desən, Allah-u Teala'nı öz yaratdıqlarına bənzətmiş olarsan. Liənnə surətə şeyi mutabiqətun ləhum. Çünki bir şeyin surəti ona tam şəkildə uyğun gəlir. Və hədə təmsil. Bu da bənzətməkdir, oxşatmaqdır. Və cavabuna alə hədə ən nəqul. Onlara bizim cavabımız isə belədir ki, لو أعطيت النصوص حقها لقلت خلق الله آدم على صورة الله لكن ليس كمثل الله شيء. Əgər sən Quran və sünnəyə nususlara haqqını versəydin, deyərdin ki, Allahu Teala Adəmi Allah Teala'nın surətində yaradıb, lakin Allahın heç bir bənzəri yoxdur. فإن قال قائل, əgər belə bir söz desələr, اضربوا لنا مثلا نقتنع به. Bizə bizi qane edəcək bir misal çəkin. Bizə bir misal çəkin ki, onunla qane olaq. Ənə şeyə yəkun alə surəti şey və leysə müməsələn ləhu. Yəni, bu söylədiyinizin doğru olmasına dair bir misal çəkin ki, biz ona onunla qane olaq. Bir şeyin, digər bir şeyin surətində ola bilər ki, olsun, amma tam ona bənzəməsin. Onunla eyni olmasın, onun mislində olmasın. Buna bir misal çəkin ki, biz qani olaq. Fəl cavabu ən nəqul, bunun cavabı belədir ki, Səbətə ənin nəbiyyi sallallahu aleyhi və səlləmə ənəhu qal. Allah Rasulunun sallallahu aleyhi və səlləmin belə dediyi sabittir ki,
إن أول زمرة تدخل الجنة على سورة القمر ليلة البدر. Cennete giren birinci zümre, birinci grup insanlar bedirlenmiş ay suretinde olacaklar. ثُمَّ الَّذ۪ينَ يَلُونَهُمْ عَلَى أَضْوَئِ كَوْكَبٍ فِي السَّمَاءِ Onlardan sonra gelenler ise semada olan en ışıklı ulduz kimi olacaklar. فَهَلْ أَنْتَ تَعْتَقِدُ أَنَّ هَؤُلَاءِ الَّذ۪ينَ يَدْخُلُونَ الْجَنَّةَ عَلَى سُورَةِ الْقَمَرِ مِنْ كُلِّ وَجِهِ Şimdi siz öyle itikad edirsiniz ki, o şəxslər ki, cənnətə girəcəklər, onlar yani ayın surətində deyildiyi üçün burada tam şəkildə aya bənzəyəcəklər. Əu təətəqidu ənəhum ələ suratil bəşər, ləkin fil vəzaəti vəl husni vəl cəməli və istidaratil vəcihi və mə əşbəhə zəlikə ələ suratil qamar. Yoxsa sən etiqat edirsən ki, onlar insan surətində olacaqlar, lakin onların parlaqlığı, gözəlliyi, üzlərinin yumru üz olmaqları və buna bənzər şeylər aya bənzəyir. Ayla oxşarlığı bunlardadır yoxsa? Lə min kulli vəc. Tam şəkildə aya bənzərməyəcəklər, ancaq bu şəkildə aya bənzəyəcəklər. Fə in qultə bil əvvəl, fə muqtədahu ənəhum dəxalu və leysə ləhum əyun və leysə ləhum əfvah. Əgər sən birinci formada olacaqlarını desən, bu gərəkdirir ki, onlar cənnətə girərkən onların nə gözləri olacaq, nə də ağızları olacaq. Və in qultə bis-səni, əgər ikinci mənada olduğunu, hədisin ikinci mənada olduğunu desən, zəlal işkalu və səbətə ənəhu la yəlzəmu min kəvni şey alə surəti şey ən yəkuna mümətilən ləhu min kulli vəc. Artıq düşdüyün o işkal, problem aradan qalxacaq və sənə aydın olacaq ki, bir şeyin digər şeyin surətində olması mənası onunla tam şəkildə bütün cəhətlərdən eyni olması mənasına gəlmir. Fəl muhimmu ənnə bəbə sıfəti bəbun azim. Mühim olan isə budur ki, Allah Təalanın vəsfləri, sifətləri mövzusu çox əzəmətli bir mövzudur. Və xataruhu cəsim, onun təhlükəsi də böyükdür. Və lə yümkünü ən yənfəkkəl insanu minəl vartat vəl hələkət əlləti yəqağu fiyhə illə bittibə'i sələfi salih. Və insan bu təhlükələrdən, bu çətinliklərdən, pisliklərdən yaxa qurtarması üçün yalnız salih sələflərə tabi olmaqla qurtula bilər. Əthbit mə əthbətəhu Allahu Teala li nəfsihi və anfi mə nəfə Allahu ən nəfsihi fətəstərih. Allah-u Teala'nın özünə ispat etdiyi şeyləri sən də ispat et və özündən nəfi etdiyi, inkar etdiyi şeyləri də sən də ondan inkar et, bununla da rahat ol. Həl təbhəthu fi əmrin yəkunul bəhthu fihi təammuqan və tənəttuan? Əgər sənin axtardığın, araşdırdığın məsələ həddi aşmaq, dərinə getməkdirsə, bunun cavabı budur ki, lə təbhəth, bunu axtarma. Allah Təala müvəffəqiyyəti ilə İmam Nəvavinin topladığı 40 hədis kitabının şərhini oxumağa davam edirik. Şərh möhtərəm alim Şeyx Muhammed İbn Salih Əl-Üthəymin rahiməhullaha aiddir. Allah onların hər ikisini rəhmət eləsin. İkinci hədisin şərhini oxumağa davam edirik. Səhifə 47. Və qad su iləl İmamu Malik rahiməhullah an qavlillahi Təalə Ər-Rəhmanu aləl arşi istəvə Keyfə istəvə? İmam Malik rahiməhullahdan Allah-u Teala'nın Rəhman ərşə ucaldı ayəsi haqqında Keyfə istəvə? Necə istiva etdi? Necə yüksəldi? Deyərək soruşdular. Fə ətraqə rahiməhullahu birasihi və cəalə yətəsabbəbu araqan min thiqəli mə ulqi aleyhi və təazimihi ər-Rabbə cəllə və alə. Fə ətraqə rahiməhullahu birasihi və cəalə yətəsabbəbu araqan. O, başını aşağı salıb tər tökməyə başladı. Min thiqəli mə ulqiyə aleyhi soruşulan sualın ağırlığından və təazimihi ər-Rabbə cəllə və alə və izzət və cəlal sahibi olan Allah-u Teala'nın təzim etməsi səbəbindən. Thumma rafə rəsəhu və qal. Sonra o başını qaldıraraq dedi. Əl-istivəu ğeyru məchul. İstiva sözünün mənası məchul deyil. Ey ənəhu məlumun fil-lüğəl-ərabiyyə.
Yəni ki, onun istiva sözünün mənası ərəb dilində məlumdur. İstəvə alə kədə, ey alə aleyhi vəstəqarra. Yəni, istəvə sözünün nəyin sözlərinə istiva etmək, lönəxəti mənada, yəni uzalıb orada istiqrar etmək, orada qalmaq mənasını verir. Və kullu mə varədə fil Qur'ani və sünnəti və kəlamil ərabi ənə istəvə idə təaddət bi alə fəmənəhu əl-ülub. Yəni, Quran, sünnə və ərəblərin kəlamında, sözlərində gələn istəva sözü əgər alə kəlməsi ilə təsirli feil halına keçərsə, bunun mənası ucalıq mənasını verir. Thumma qalə rəhiməhullah, sonra isə o belə dedi, Allah ona rəhmət eləsin. Vəl keyfu ğeyru ma'qul, mə'nəhu ənnə lə nudriku keyfiyyətə istiva illəhi alə arşihi bi'uqulinə. Bunun keyfiyyəti isə ağılla bilinməz. Mənahu, yəni biz ağlımızla Allahu Teala'nın ərşə istiva etməsinin keyfiyyətini dərk edə bilmərik. Və innamə tariqu zəlikə əs-səm'u. Və bunun yeganə yolu səmədir. Yəni Quran və sünnədə nəql olunmasıdır. Əs-səmə, səmi dəlillər, ümumiyyətcə bu sözün mənası, yəni Quran və sünnənin dəlillərinə səmi dəlillər deyilir. Bir var əqli dəlillər, insan ağlı təfəkkür edərək, düşünərək bunu başa düşə bilər. Bir də var ki, səm'i, Allah-u Teala'nın vəhyi vasitəsi ilə bilinən bir şeylər, dəlillər. Thumma qalə, sonra belə dedi rahiməhullah. Vəl-imanu bihi vacibun. Və buna iman gətirmək vacibdir. Mə'nəhu, ənəl-imanə bistiva illəhi alə arşihi, aləl-vajhi layiqi vacibun. Allah-u Teala'nın ona layiqli bir şəkildə ərşə istiva etməsinə, İman gətirməmiz vacibdir. Thumma qalə rahiməhullah. Sonra sözün davamında belə dedi. Və sualu anhu bid'a. Və bunun haqqında soruşmaq bidətdir. Mənəhu ənə sualə an keyfiyyətəl istiva bid'atun. Yəni ki, istivanın, ucalmağın keyfiyyəti haqqında sual soruşmaq bidətdir. Ləənə mithlə həzə suali ləm yəsəl anhu əs-sahabətu radiyallahu anhum. Ən-nəbiyyə sallallahu aleyhi və səlləm. وهم أشد منا حرصا على معرفة الله عز وجل. Çünki səhabələr, Allah onlardan razı olsun, baxmayaraq ki, onların Allah Azze ve Celle'ni tanımaq hərisliyi bizimkindən daha şiddətli idi. Allah Resulundan bu cürünə sual soruşmayıblar. وَالْمُجِيبُ لَوْ سَأَلُوهُ فَهُوَ أَعْلَمْ مِنَّا بِاللَّهِ تَعَالَى. Və əgər onlar bu haqda soruşsaydılar, ona cavab verəcək insan Allahı bizdən daha yaxşı tanıyandır. Yəni ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən əgər bu haqda soruşsaydılar, Allah Rəsulu Allahı bizdən daha yaxşı tanıyırdı. Və mə zəlikə ləm yəqa əs-sual. Və bununla, buna baxmayaraq, bununla yanaşı sual verilməyib. Əfələ yəsəunə mə vəsiəhum. Yəni onlara bəs edən, məgər bizə bəs etmir. Yəni onlar kifayətləndiyi ilə biz kifayətlənə bilmirik. Əl-cavabu bələ. Cavab əlbəttə ki, fəyəcibu aləl-muslimi ən yəsə'ahu mə vəsi'a əs-sələfəs-salih. Fələ yəsəl. Müsəlmana vacib olan odur ki, salih sələflərə kifayət edən ona da kifayət etsin və o da sual verməsin. Thumma qaləl İmam Malik, sonra İmam Malik rahiməhullah belə dedi. Mə əraqə, ey mə əzunnukə illə mübtədiyən. Yəni, mən səni görürəm, yəni ki, mən səni düşünürəm ki, sən illə mübtədiyən, bidətçisən. Turidu ən tufsidə alən nəsi dinəhum. İnsanların dinini körləmək istəyirsən. Thumma umirə bihi fə uxricəmnəl məscid. Sonra əmr etdi və onu məsciddən çıxartdıra, həmin sual verəni. Ey məscidin nəbiyyi sallallahu aleyhi və sələm. Yəni, Allah Rasulunun sallallahu aleyhi və sələm məscidindən. وَلَمْ يَقُلْ وَاللَّهِ لَا أَسْتَطِيعُ إِخْرَاجَهُ. Yəni, o belə demədi ki, vallah, yəni, mən onu məsciddən çıxarda bilmərəm. أَخْشَ أَنْ أَدْخُلَ فِي قَوْلِهِ تَعَالَى. Yəni, çıxartsam qorxuram ki, Allah-u Teala'nın bu sözünə daxil olaram. Yəni, bu sözündəki insanlardan olaram. وَمَنْ أَظْلَمُ مِمَّنْ مَنَعَ مَسَاجِدَ اللَّهِ أَنْ يُذْكَرَ فِيهَ اسْمُهُ. Allah'ın məscidlərində onun adının zikr edilməsinə maneçilik törədənlərdən daha zalim kim ola bilər? Li'anni amna'u hadha min dukhulil masjid. Çünki mən bununla, yəni həmin insanın buraya məscidə daxil olmasına mane oluram. Li'annahu lam yadkhul liyazkura fihi ismallah.
Çünki o oraya, yəni məscidə Allahı adını yad etmək üçün, Allahı yad etmək üçün girməmişdir. Bəldə xaləli yufsidə ibədəllah. Əksinə o oraya Allahın qullarını körləməğa, yəni onların düşüncələrini körləməğa girib. Və mislu hədə yumna. Belə bir insanlar da, belələri də girməkdən qadağan edilir. Fəizə kənəlləzi yəkulüs səvmə vəl basala yumna'u min duxulil məscidi. Əgər sarımsaq, soğan yeyən məscidə girməyinə mani olunursa, icazə verilmirsə, fəkeyfə bimən yufsidu alən nəsi dinəhum. Elədirsə, insanların dinini körləməğa çalışanlar necə? Əfələ yəkunu əhəqqü bilmənə? Məgər onlar mani olunmağa daha layiqli deyillərmi? Bələ vallah, əlbəttə ki, Allah and olsun ki, Vələkinnə kəthirən minənnəsi qafilun. Lakin, yəni təəssüflər olsun ki, bir çox insanlar qafildirlər. Alə kulli həl, həzəl məqam məqamun azim. Yəni, hər bir halda bu məqam çox əzəmətli bir məqamdır. Ləkinni uhəzzirukum ən tətəamməqu fi bəbil əsməy və sifət. Mən sizi ad və sifətlər mövzusunda dərinə getməkdən çəkindirirəm. وَأَنْ تَسْأَلُوا عَمَّا لَا حَاجَةَ لَكُمْ بِهِ Və ehtiyacınız olmayan şeylər haqqında soruşmaqdan çəkindirirəm. يَقُولُ بَعْضُ النَّاسِ Bəzi insanlar belə deyir. Allahu Teala lehu asabi. Allahu Teala'nın barmaqları var. وَيَقُولُ الْمُحَرِّفُونَ Bunu təhrif edənlər isə belə deyir. لَيْسَ لَهُ asabi. Allahu Teala'nın barmaqları yoxdur. وَالْمُرَادُ بِقَوْلِهِ إِنَّ قُلُوبَ بَنِي آدَمَ بَيْنَ أُصْبُعَيْنِ مِنْ أَصَابِعِ الرَّحْمَنِ Kəməl-i səytarati və tədbir. Və hədistə keçən Adəm evladlarının qəlbləri rəhmən olanın iki barmağı arasındadır. Sözündən məqsəd Allah-u Teala'nın hakimiyyətinin və idarə etməsinin tam kamilliyinə dəlalət edən mənadır. Subhanallah, Allah bütün nöqsanlardan uzaqdır. Əntum ələmu əm rəsulilləh, siz daha elmlisiniz, yoxsa Allah elçisi, Nəfəu əl-əsabi'a li-zannihim ənnə itibətəhə yəstəlcimut təmthil. Onlar barmaqları inkar etdilər və elə düşündülər ki, əgər onlar bunu ispat etsələr, bu bənzətməyi gərəkdirir. Yəni, barmaqların inkar etməkdə düşüncələri buydu ki, əgər bunu ispat etsələr, bununla bənzətmiş olardılar. İspat etmək bənzətməni gərəkdirir. Fəməthəlu əvvələn və attalu thəniyən. Ona görə də birinci bənzətdilər özləri, sonra da inkar etdilər. Fəcəmə'u beynət təmsili və tatil. Bununla da bənzətmə ilə inkarı bir yerə cəm etdilər. Və cəə əxaruna fəqalu. Başqa biriləri də gəlib belə dedilər. Qulubu bəni ədəm beyni sıbəini min asabir rəhmən və əmsəkəl misvakə beyni asabirihi. Adəm övladlarının qəlbləri Allah-Təalanın iki barmağı arasındadır deyib, misvak çubuğunu İki barmağı ilə tutdu. Və qalə və belə dedi. Beynə usbu'eyni min asabir rəhmən. Yəni, Allahın iki barmağı arasında. Qata Allahu hətəynil usbu'eyn. Allah o iki barmağı kəssin. Fəhəl yəhillu hədə? Məgər belə etmək olar, halaldır mı? Əl-cavabu lə yəhil. Cavab da budur ki, əlbəttə ki, olmaz, halal deyil. Əvvələn, həl tə'ləmən asabi Allahi tə'alə xamsə? Birinci, məgər sən bilirsənmi ki, Allah-u Teala'nın barmaqlarının sayı 5-dir? İbhəm, səbbəbə, və usta, və bunsur, və xunsur, yəni baş barmaq, ərəbcə barmaqların adlarıdır. İbhəm, baş barmaq, və səbbəbə, şəhadət barmağı, və usta, orta barmaq, və bunsur, ortadan sonraki barmaq, və xunsur, çeçələ barmağı. Lə tə'ləm, bilmirsən. Səniyən. İkinci, həl tə'ləmu ənnə kəvnəl qulubi beyni usbu'ini min asabir rəhmən beynəl ibhəmi və səbbəbə? Məgər sən, yəni qəlblərin rəhmanın iki barmağı arasında olmasını bilmənlə, onların yəni baş barmaqla şəhadət barmağının arasında olması mənasını verir. Əv beynəl ibhəmi və l-vusta və ya baş barmaqla orta barmağın arasında olmasını mənasını verir. Yoxsa sən onu bilirsən ki, elə baş barmaqla ondan sonraki, orta barmaqdan sonraki barmağın arasındadır. Əv beynəl ibhəmi vəl-xınsır. Yoxsa baş barmaqla çeçələ barmağın arasında olmasını bilirsən.
كيف تقول على الله ما لا تعلم؟ Sen nece Allahu Teala hakkında bilmediğin şeyi danışsın? Em alallahi yefterun. Yoksa onlar Allah-u Teala'ya iftira atırlar. فَمِثْلُ هَذَا يَسْتَحِقُّ أَنْ يُؤَدَّبَ لِأَنَّهُ قَالَ عَلَى اللّٰهِ مَا لَا يَعْلَمْ Belelerini ədəbləndirmək lazımdır. Çünki onlar Allah-u Teala haqqında bilmədikləri şeylərə danışırlar. فَقَالُ أَلَيْسَ النَّبِيُّ صَلَى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ لَمَّا قَالَ وَكَانَ اللّٰهُ سَمِيعًا بَصِيرًا وَضَعَ إِبْهَامَهُ وَسَبَّابَتَهُ عَلَى الْعَيْنِ وَالْاُذُنِ Onlar da belə etiraz etdilər ki, məgər Allah Resulü sallallahu aleyhi ve sellem Allah-u Teala eşidən və görəndir deyərkən baş barmağı ilə şəhadət barmağını gözü ilə qulağın üstünə qoymadırmı? Nəqulu bələ, deyir ki, bəli. Ləkin əntə leystə rasulən həttə təfələ hədə. Lakin sən elçi, rasul deyilsən ki, belə edəsən. Thumma al-maqsud min wad'i ar-rasul sallallahu alayhi wa sallam isbi'ayhi tahqiq as-sam'i wal-basari faqat. Yəni burada Allah Rasulunun barmaqlarını belə qoymasından məqsəd eşitmə və görməni həqiqiliyini izah etmək, həqiqiliyini bildirməkdir. Yalnız bu səbəbdən edib bunu. Wa ukarriru anna bab as-sifati babun azim. Bir daha təkrar edirəm, deyirəm ki, Allah-u Teala'nın sifətləri mövzusu çox əzəmətli bir mövzudur. İhzar əntəzillə. Büdrəməkdən, yanılmaqdan, səhv etməkdən həzər et. Fətəhtə riclikə huvvatun. Ayağının altında uçurum var, sıldırım var. Vəl-əmru sa'bun ciddən. Və bu işlər çox çətindir. Bu məsələlər çox çətin məsələlərdir. Yəqulu axaruna. Başqa birilər də deyirlər ki, fi qavlillahi ta'ala, Allah-u Teala'nın bu sözləri haqqında, Əl-ardu cəmiyən qabdatuhu yəvməl qiyamə. Halbuki qiyamət günü yer bütünlüklə onun ovcunda olacaq. Fəyüşiru biyədihi qabidan ləhə alə şeyin əudu billəh. Və əli ilə nə isə, ovcu ilə nə isə götürməyə işarə edir. Əudu billəh, Allah'da Allah'a sığınırıq belə şeylərdən. Vəl-əxaruna yəqulun, başqa birilər də deyirlər ki, Yəquluna qabdatuhu ey təhtə təsarrufi. Başqaları isə deyirlər ki, onun ovcu, yəni onun hökmranlığı altında olmaq. Vəl-farqu beynəhum azim. Və belə şeylər arasında fərq çox böyükdür. Fəalə kulli həl, xülasə, ukərrir. Bir daha deyirəm. İhzəru fi bəbi sıfət, ən təxulu fi şeyin ləm yetəkəlləm fihi sələfü salih. Əsma sıfət məsələlərində, salih sələflərin danışmadığı şeylərdə mübahisəyə girmək, oraya girməkdən çəkinin, həzər edin. Yəqulu bəzi uləmə, mən ləm yəsə'hu, mə vəsi'a səhabətə və təbi'in, fələ vəsə'a Allahu aleyh. Səhabə və təbi'inlərin kifayətləndiyi şeylərlə kifayətlənməyənə Allah heç kifayətləndirməsin.